Salamlar izleyiciler, Raider kanalına hoş gelmişsiniz. Gördüğünüz gibi biz havalimanındayız, Bakı havalimanı deyilmiş ve hava şəraiti görürüz ki çok berbatdır bugünler. Külək Bakının dağıdır ve TR'miz de hətta belə bir balaca əsir. Görürsəniz fikir verirsiniz, bir o TR'miz əsir ve eksperiment keçirir. Biz ilk defa başlayırıq, ilk bizim uçuşma olacak balaca TR ilə. Həm uçuşu göstereceğim size, həm də enişi göstereceğim. Bir görə bizdə nə baş verir. Gəlin belə çöldə izleyin bizim TR'mizi. TR'miz belə deyək. İndən başlayıb sağa sola atlanıb düşməyim. Gəlin görək TR-miz indi necə qalxacaq. Sürətlə yoxlamaq lazımdır. Hə biz 100 metr qalxa bilərdik. Bəli biz qalxdıq. Bəli TR normal şəraitdə göydə qala bilmir. Hələ qalxmağa TR-nin çox yaxşı. Başqa bu günlərə havanın sürəti çox bərbaddır. Küləkli havadır. Və qalxdıq belə bir şəraitdə gördüyünüz kimi. İndi gəlin biz nə edək? Biz əlbəttə normal şəraitdə qalxdıq. İndi isə gəlin biz enişimizə baxaq. Bəli, indi biz gəlin enişimizi izləyək. Deməli, flapslar hamısı düşüb, TR bir balaca göylə gedir. Çünki külək icazə vermir bizə normal şəraitdə gedib uçuşumuzu yerinə yetirək. Balaca dəyəri heç nə elə bilmir, küləyə qarşı heç bir şey. Mən sürəti açıq qaldırmışam, həddindən artıq çox qorxdum sürəti ki, yəni ki, burada gördünüz ki, burada baxın, mühərrikə güc verdik. Yəni ki, mən maksimum qoymuşam mühərrikə gücü, amma biz yerimizi ilişib qalmışıq deyəsən. Gəlin belə izləyək. Montajın nəticəsində biz gəldik, çatdıq bu zolağın baş tərəfinə belə çevirib. Burada bizim Bakı aeroport, Barakab Koroğlu aeroport yanında bu. Maksimuma qoymuşam ki, enişə normal gedir. Amma küləyimiz bugünlər Bakıda bizə heç cür icazə vermir. normal enişimizi eləyək. Təhlükəsiz eniş eləyə biləcəyikmi? Yoxsa yox. Yoxsa yox. Gəlin görək. Enişə gəlin. Sürət azaltmaq lazımdır. İndi yox. Əlbəttə ki, biraz gedək soranları. Azaldarıq. Gəl, hələ də qorxulu sürət azalmaq. Çünki küləyimiz çox sürətlidir və təyyarəmiz isə balacadır buna görə. İndi gəlin belə izləyək, görək. Sürəti almışam. Aha. Şükür. 1-5 buna görə. Gəl, opsi təyyarəmizi baxaq görək. Vəziyyət onunla necə olacaq? Boeing 737. Belə içinə eləyək. Belə eləyək, belə. Bəli, görə TR-miz düzü qalxıb, gəlin belə izləyək, bəli. TR-miz, oy, küləyə görədir hamısı başlığı. Biz küləyə görə bilərik, burada küləy 39-dur bəli, qosun 39-dur və TR-nin içi özünüz gördünüz ki, əsir. Yəni ki, TR-nin içi belə bərbaddır. Yəni ki, bu da bir testdən deyim, keçə bildik, yəni normal qaldıra bildik. Bizə indi keçirik TR-mizi enişinə. Yəni ki, mən heç bir prosedura keçməmişim. Yəni ki, sırf olaraq TR-mi belə yoxlarım enişini. Yəni ki, hansı windshear, özü görürsünüz windshear. Yəni ki, bu deməkdir ki, hava şəraiti bərbaddır. Yəni ki, enişə də gəlməsəz də olar. Yəni ki, bu onun göstərir. Burada görürsünüz, yazır, altta yazır. Burada windshear yazır. Bizim qənətlərimiz də əsir. Bəli, gördüyünüz kimi qənətlərimiz də əsir bizim. Və enişə indi biz yaxınlaşırıq. Əslində bu qədər düzgün deyil eniş, amma yəni indi enişə yaxınlaşırıq. Gəl enişimizi eləyək. 100. Bağışlayın. Bəli, enişimiz necə oldu? Ux. Enişimizi normal şəkildə yapa bildik. Bəli, 737-dən enə bildik. Belə bir dəhşətli dərəcədə havada. 319 TR-miz. İndi gəlin bu TR-ni biz yoxlayaq. Bizim uçuşumuz görə. Biz kabinanı göstərmək istəyirəm. Bizim uçuşumuz əslində və küləyin sürətini burada sizə göstərəcəm. Burada görəcəksiniz 22. 22 və 39 ilə boyunda da gördüyünüz kimi boyunda 39 idi. Bəlkə baxaq. Hə, gəlin qalxaq. Gəl düz qalxaq. Bəli, bu gördüyünüz kimi TR-miz bizi hələlik zolaq üstündən gedir və biz normal şəkildə qalxa bildik. Yəni qəsəz odur ki, bizim aerobus 319-dan enişə gedirik. Əlbəttə ki, TR-miz heç bir stabilizasiya olunmayıb, amma yoxlayaq görək vəziyyət necə olacaq. İndi bizim bu aerobus 319-da zolaqdan əyri gedir. Bəli, zolaqdan əyri gedirik. Yox, hələ düz gedirik. Gəlin belə enişə baxaq. Görək TR-miz normal enə biləcəkmi, yoxsa yox. Biraz burnunu qaldıraq və belə bir test rejimində yoxlayaq. Eniş. Bəli, en. Bams külən zibirlərdir. Realda belə şeylər olur. Enən kimi biz nə edirik sizlərlə? Biz o dəqiqə qoşmalıyıq bizim spoilerlərimizi. Reversi qoşduq. Və spoilerlərimiz belə qalxdı. Bəli,
Airbus 300 19'dan da iniş yerine yetirdi. Yani bir tane Boeing TR'nin inişini isteyen ve bugünlük bizim videomuzu bitireyim. Böyle bir tane de balcı TR götürdüm. Bu balcı TR bu. Bunun özünü de göreceksiniz. Feyzet necə de bu TR'de. TR açıq uçur. Mən buna bir balaca. Hiç TR yerine tərpənmir. Gözünüz gördüğünüz kimi. Küləyə görə TR heç gedə bilmir və qalxa bilmir. Çünki külək bizə özdən vurur. Ancaq biz nə edirik? Biz indi TR-mizi burnunu çevirəcək indi sola. Gəlin belə deyək. Belə belə deyək və belə görə qalxa biləcəkmi? Bəli, külək arxadan bizə vurur və biz də üzü gedib bizim bu nöqtələri dağıla-dağıla keçəcəyik. Bəli, TR-miz bizim heç qalxmaq da istəmir. Bəli, inanıram ki, maraqlı oldu bugünkü videomuz bizim və gələn bizim belə maraqlı videoları görüşəyəndək mənim çalışmayan da belə bir video çəkim sizlər üçün. Gələn bizim görüşəyəndək abunə olmağı yaddan çıxartmayın, like atmağı yaddan çıxartmayın və şərh yazmağı da yaddan çıxartmayın. Çox sağ olun, sağ olun.